Xoş Sabah Tələ layihəsinin baş sponsoru Azlab Healthcare Group. Keyfiyyətli və etibarlı tərəfdaşınız. Sponsor Qüsursuz Nitq Psixologiya Mərkəzi. Sabahınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Həftənin sonuncu iş gününə sizlərə salamlayırıq. 15 noyabr tarixindən hər birinizi xoş gördük və saatlarımız 10:00 göstərsə, bu o deməkdir ki, mən Gülnar Səhliyarlının təqdimatında hər zaman olduğu kimi bugün də Xoş Sabahı canlı olaraq izləyirsiniz. Yaxın 2 saat ərzində sizlərə çox mükəmməl mövzularla bacardığımız qədər yararlı məhsullar və sözsüz ki, faydalı efir ərsəyə gətirməyə çalışacağıq. Elə komandamızla birlikdə, qonaqlarımız və özəl dəyərli mütəxəssislərimizlə birlikdə sizləri çox saxlamadan elə yavaş-yavaş onları təqdim eləmək istəyəcəm. Çünki sizlər də mütəmadi olaraq canlı efirə qoşulursunuz, suallarınızı ünvanlayırsınız ki, yanaşılaraq mən qeyd edeyim, aşağıda mütəmadi olaraq qeyd olunan şəhər telefonları 012-404-8473 nömrəsi bizim efirimizin qaynar xəttidir. Rahatlıqla sizlə əlaqə saxlayıb suallarınızı, fikirlərinizi, təklif və yaxud da iradlarınızı bizə, qonaqlarımıza bildirə bilərsiniz. Keçid eləmək istəyirəm əl işi bölməsinə. Çünki mənim sağımda görürsünüz, sizin solunuzda mənim sağımda görürsünüz, mükəmməl əl işləri var və biz hər zaman xüsusi bacarıqları ilə fərqlənən insanlara efirimizdə təmənnasız yer ayırmağa çalışırıq. Sizlərin də əgər xüsusi bacarıqlarınız varsa, rahatlıqla bizə müraciət edə bilərsiniz, yaza bilərsiniz Instagram üzərindən və yaxud da elə qanun xəttimizə zəng edə bilərsiniz ki, bu əl işlərinin bacarıqlarını sərgiləyən bir dəyərli dostumuz var ki, o da məhz elə toxucu Əfsanə xanım Kərimovanın yanına keçid almaq istəyirəm. Çünki həqiqətən Əfsanə xanımın mükəmməl əl işləri var. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Çox sağ olun. Şuşa qalası ilə hər birimizin gözü könlü açıldı, xoş oldu. Xoş gəlmisiniz. Xoş gördük. Çox sağ olun. Xeyir. Mən də bütün Azərbaycan xalqını salamlayıram. Çox sağ olun. Özverilişiniz də mənə də yer ayırdığınız üçün. Çox xoşdur. Bugün sözsüz ki, Əfsanə xanım, sizin bir çox əl işlərinizə daha yaxından tanış olacaq. İstər milli ruhda, istər gözəl əl işləriniz, orada zərif çiçəkləriniz, ağaclar var idi. Hansı ki, mənim ağlıma belə gəlməzdi ki, iplərdən, saplardan bu cür mükəmməl əl işə hazırlamaq olar. Bizim ağlımıza nə gəlir? Sapdırsa, toxuyacaq, ya kofta olacaq, şərf olacaq. Yəni, primitiv düşünün, amma sizin yaradıcılığınız onu fərqli istiqamətə çəkdi sözsüz ki. Necə oldu ki, məhz elə bu cür ideyalar gəldi sizə? İstəyəcəm o haqda məlumat verəsiniz. İlk olaraq mən ana olaraq başlamışam toxumağa. Oğlum üçün patik toxumuşam ilk öncə. Allah sağ olsun. Yavaş-yavaş, çox sağ olun. O da çox uzun müddət deyildi. Ha? Xeyr, 1-8 idi. Oğlumun 9 yaşı var, 11 yaşı olanda. İstədiyim məhsulu tapa bilmədim. Dedim, özüm hazırlayayım. Özüm hazırladım, gördüm ki, yəni bir kreativ, belə qeyri-adi bir şey oldu. Sonra həmin məhsula tələbat yarandı. Yavaş-yavaş yoldaşımın sayəsində, dəstək sayəsində materiallar alıb gətirdiyi videolar YouTube üzərindən. Məli, xarici kanallardan, oradan-buradan tapıb yavaş-yavaş mənimsəməyə başladım və üzərimdə işlədim. Sonra BMT-nin Qadın Resurs Mərkəzinin sayəsində sahibkarlıq təlimlərinə qoşuldum və layihə qazandım. Toxunma məhsulları əldə elədim. Çox xanımlara örnək, motivasiyadır məncə bu. Yəni, evdar xanım olaraq, sahibkar olaraq başladım bu işi irəlilətməyə. Daha sonra sifarişlərim çoxaldı, Instagram səhifə açdım, Instagramdan sifarişlər götürdüm, yaxın ətrafımdan artıq daha çox tələbat var idi sifarişlərimə və mən özüm həm də müəlliməyəm, amma ki, işləmirdim körpə müəlliməsi. Yəni, ixtisasca müəlliməsi? Bəli, bəli, məktəbə qədər təlim-tərbiyə müəlliməsi, amma işləmirdim. Evdən bu işlərlə məşğul olduqca mənə iş təklifi gəldi. Gənclər evindən müəlliməlik. Gənclər və İdman Nazirliyinin. Hansı gənclər evi? Masallı gənclər evindən. Bəli. Mən özüm Masallıdan. Oradan gəlirsiniz. Ay, nə gözəl. Bütün Masallıya qucaq dolusu. Eynən, eynən. Bütün Cənuba qucaq dolusu. Sevgilərimizi, salamlarımızı göndəririk. Orada necə bu gözəl məhsulları bir dənə zədə olmadan gətirmişsiniz? Yoldaşınıza halal olsun. Yoldaşımız sayəsində. Adı nədir qardaşın? Pənah. Məncə Pənah bəyə ayrıca bir təşəkkür düşür. Çünki həqiqətən də deyirlər hər bir uğurlu xanımın arxasında ona dəstək olan həyat yoldaşı.
vətəndaşı var. Bu da bariz bir nümunədir. Həqiqətən elədir. Yəni mən ilk dəfə deyil verilişdəyəm. Bir çox verilişlərdə, bir çox festivallarda, sərgilərdə, yəni yoldaşımla bərabər iştirak eləmişəm. Hər zaman birlikdə. Yəni hər zaman yanımda olub və onu qeyd edeyim ki, mövzudan yayınmayım. Mən gənclər evində müəllimə işləməyə başladım əl işləri üzrə. Məktəbə qədər müəllim olduğum halda sahibkar kimi, müəllimə kimi, incəsənət müəlliməsi kimi yaradıcılıq qrupu rəhbəri olaraq işə götürüldüm. Nə gözəl. Və təmənnasız olaraq qüsurlu tələbələr, xanımlar, uşaqlar, qüsurlu qızlar, eşitmə qüsurlu, fiziki məhdudiyyətli, əngəlli, sağlam. Yəni bir çox, yəni hansı ki evdən çölə çıxmayan xanımlarımız ki var, onlara biz işıq yeri oldu. Təmənnasız olaraq bizim gənclər ev sayəsində gəldilər, öyrəndilər. Mən və kollektivim başladıq onlarla işləməyə və əl işlərimin çoxsunun hazırlanmasında tələbələrimin böyüməyi var, onu vurğulayım. Hal-hazırda biz... Məncə, bizim efir vasitəsilə ilə Masallı rayon gənclər evinə bu yaratdığı şərait üçün, təşəbbüs üçün ayrıca bir hörmət, salam, təşəkkür düşür. Nazirliyimizə təşəkkür edirik. Bizə təmənnasız materiallar, invertallar verirlər və biz bunları uşaqlara təmənnasız öyrədə bilirik. Həqiqətən də sıfırdan, məsələn, ip... Göstərək. İp və kurça, milçə və belə bir gözəl əl işi, eləcə də bu cür gözəl sənət əsərləri. Həqiqətən də bir insan sıfırdan bir məhsulu yaradanda ayrıca bir belə özgüvən, ayrıca bir xüsusi özünü hiss edir ki, mən nələrsə yaradıram həqiqətən də. Bu arada arxada da müəyyən məhsullar var. Bunları, bu kepqalının bir tarixçəsi var da yəqin ki, yox. Bəli, bu məhsulu sizə tanıdım. Bu əsərdir. Meksika səfirliyinin Ölülər gününə həsr olunmuş bir əsərdir. Yəqin ki, məlumatınız var. Onlar Ölülər gününü şən şəkildə qeyd edirlər. Meksikalılar. Onların mədəniyyətində belə bir bayram var, bəli. Bakıda da belə bir sərgi təşkil olunmuşdur, rəsim sərgisi. Mən o sərgiyə İlk və yeganə qadınam ki, saplarla əsər hazırlayıb, saplardan həmin bu cür gözəl əsərlər əsər hazırlayıb iştirak etmişəm və yer qazanmışam o sərgidə də. Nə gözəl. Hə, yəni belə uzun uzadı danışmaq istəmirəm, amma bugün bir çox mövzulardan danışacağıq və bugün bizim üçün canlı efirdə bir master klass keçəcəksiniz. Sözsüz biz də sizdən öyrənəcəyik müəyyən məqamları, amma nə hazırlayacağıq mənə çox maraqlıdır. Bugün mən sizin üçün burlok hazırlayacağam, dovşan burlok hazırlayacağıq, açarlıq hazırlayacağıq. Gedişatı isə mən dəyərli rejissorumuzdan Şəhlə xanımdan operatorlarımıza xahiş edəcəm, gedişatı göstərək. Sahibkarlıqdan danışırıqsə əgər sözsüz ki, sizin də dediyiniz kimi dövlət və dövlətçiliyin dəstəyini mütləq unutmamaq gərəkdir. Necə ki, siz unutmursunuz, hər aniyədə, hər saniyədə onu qeyd edirsiniz. İşiniz avanda olsun, işlərinizdə yalnız və yalnız uğurlar arzuluruq. Gedişatda söz ki, yaxınlaşın, o mikrofon sizin yanınızdadır. Bir sahibkar xanım kimi, bir müəllimə kimi, dəyərli dostumuz kimi istəyəcək sizin də şərhlərinizi alaq. Mən isə səbirsizlənirəm, qonaqlarımı təqdim etməyə keçid edirəm. Qonaqlarım haqqında sizə məlumat verim. Çünki günlərdir anonslardan görürsünüz ki, dəyərli qonaqlarım var və qonaqlarım da əli boş gəlməyib. Zamana sığmayan ömür hər birimiz üçün mehriban. Çox gözəl bir həqiqətən kitabdır və bu kitab uzun illərdir gözlədiyimiz kitabdır. Qeyd eləmək istəyirəm ki, hər zaman hər birimizin bütün uğurlarında Aha, mən göstərmək istəyirəm sizlərə, dəyərli izləyicilərimizə. Hər zaman hər birimizin uğurlarında söz ki, dövlət, dövlətçiliyimizin dəstəyi unudulmaz bir faktordur ki, elə istər qadın sahibkarların qadınlar olaraq özlərində işləmələri, öz ayaqları üzərində dayanmalarına örnək olan insan var ki, o da məsələ şəkildə gördüyümüz bizim Mehribanımızdır. Mehriban xanım Əliyevadır ki, elə mən qeyd eləmək istəyirəm, qonaqlarım var və bu kitabın yazarı var. Hansı ki, yazarımız da studiyamızın özəl qonağıdır ki, Xeyriyyəçi İş xanımı dəyərli sahibkar dostumuz hüquqşünas Arzu xanım Fərəcova. Xoş gəlmişsiniz, sabahınız xeyr olsun. Və dəyərli dostumuz klinik psixoloq təlimçi Əzizə xanım Əziz. Xoş gəlmişsiniz. Xoş gəldim. Sabahınız xeyr olsun. Gəlmək istəyirəm elə qonaqlarımın yanına keçid eləmək istəyirəm. Çünki mövzumuz genişdir, danışacağımız mövzular çoxdur. Sabahınız xeyr, gününüz uğurlu olsun hər birinizin. Çox sağ olun, sizlə bu həm təşəkkür edirəm. İlk öncə televizor qarşısında oturan izləyicilərimizi salamlayıram. Sizə təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Belə gözəl dəyərləndirdiyiniz üçün. Təşəkkür edirik. Biz sizə, Arzu xanım, uzun müddətdir siz yoxsunuz bizim efirimizdə. Yeni verilişimizdə sizi ilk dəfədir görürük. Bir xeyir dua da istəyəcəyik sizdən sözsüz. Xeyir, uğur olsun inşallah. Uzun ömürlü olsun inşallah. Sizin zətən hər proqramlarınız çox gözəl olur. İnşallah bu da çox uğur gətirir sizə. Sizin kimi dostlarımızın, Əzizə xanım kimi dəyərli dostlarımızın sayəsində verilişimiz daha da maraqlı, daha da axarlı olur.
qoydum. Hər zaman gözəl görünürsüz. Əzizə xanım, bu gün həmrəng geyinmişik. Təsadüfdən çox gözəl yaraşır sizə bu orada tonlar. Əzizə xanım, biz orada əl işləri gördük. Sözsüz ki, mən bayaq dediyim mövzu istəyəcəm psixoloji yanından da yanaşasınız ki, sıfırdan, ipdən, milçədən nələrsə hazırlamaq insanı psixoloji olaraq daha bir özgüvənli eləyir də, yox? Tək burada özgüvənli deməyək, burada bir çox problemlər aradan qalxır. Məsələn, insanda psixi problemlər nə zaman başlayır? Nə vaxt ki, insan bir boşluqda olur? Gününün əksər hissəsini boş keçirdir və o zaman bəzi xoşa gəlməz düşüncələr onun fikrində yer almağa başlayır, düşüncəsinə daxil olur və əgər biz bu cürə gözəl hobbilərlə başlayırıqsa və bunu böyüdərək biznesə çeviririksə və ya bir xeyriyyə işinə çeviririksə, nə gözəl, həm günümüzü doldurmuş oluruq, həm öz sağlamlığımızın qayğısına qalmış oluruq, həm də cəmiyyətə faydalı olmuş yararlı oluruq. Yararlı olmuş oluruq, eynən. Arzu xanım, sizin xüsusi bir bacarığınız, əl işiniz, əl bacarığınız, toxuculuğa marağınız varmı? Var, bəli, mən də toxuculuğu da bacaram. Bugün hamımız toxuyacaq birlikdə. Toxuculuğu da bacaram, tikməyi də bacaram, uşaq vaxtı getmişəm, bəli. Şitsiya kroyka deyirlər, ora gelmişəm, öyrənmişəm. Bizim vaxtımızda əmək dərsləri var idi, orada bizi bəli. Sevdirirdilər. Yox, mən xüsusi gedirdim və məhz özümün marağım var idi deyə. Evdə də gördülər ki, mən çox maraqlayam buna və mən də getdim, öyrəndim. Toxuculuğu da bacarıram, həm də eyni zamanda mən piyano müəlliməsiyəm. Ay, maşallah, nə gözəl. Onun əlində on marifət. Universal xanımsınız, universal dostsunuz. Əlində tutduğum kitab haqqında istəyəcəm başlayaq danışmağa. Çünki nə az, nə çox, artıq 3-4 ildir ki, bu kitab üzərində işləyirsiniz. Onunca deyirlər, gözünüzün nurunu, enerjinizi, araşdırmalarınız, bütün illərin əziyyəti bu kitabdadır. Kitab haqda istəyəcəm məlumat verəsiniz bizlərə. Düzdür, mən bir neçə səhifə vərəqlədim, amma istəyəcəm bu kitabdan bizə də bir hədiyə verəsiniz. Bizim də televiziyamızda bu cür özəl bir kitab olsun. Hansı ki, redaktorumuzun burada adı qeyd olunub. Kitabın ümumi gedişatı ilə bağlı istəyəcəm məlumat verəsiniz, zəhmət olmasa. Əslində bilirsiniz, Mehriban xanım haqqında yazmaq, illərlə də yazsaq, bunu biz bitirə bilmərik. Çünki o xanımın, mən özüm də xeyriyyəçiliyə məhz Mehriban xanıma baxıb, ondan örnək götürərək onun necə bir xeyriyyəçi olduğu, necə bir ana olduğu və kitabımda da bunu qeyd eləmişəm. Məhz 3 ildir ki, bu materialları toplayıb, xanımın necə bir ana olduğu. Mən istədim ki, qeyd edəm, bir daha qeyd edəm onun etdiyi işlər, xeyriyyəçiliklər, ana olduğunu, övlad olduğunu və kitabımda da onların hamısı qeyd olunub. Mən ondan örnək götürmüşəm. Motivasiya eləyən nə oldu? Bax, sizə uzun illərdir artıq bu sahədəsiniz və uzun illərdən sonra qərara aldınız ki, mən bir kitab yazmalıyam. Yəni, adım bir kitabın yazarı kimi keçməlidir. İllər keçsə belə, həyatda olmasam belə adım o kitabda olmalıdır. Nə sizin motivasiyası? Bilirsiniz, mənim haqqımda bir neçə kitablar yazılıb. Azərbaycanda və Turan illərində nümayiş olunub. Və mən oradan motivasiya olundum ki, dedim, bəlkə məndə bir kitab yazım. Düşündüm ki, mən xanımımız haqqında yaza bilərəm. Çünki yenə deyirəm, onun etdiyi işlərdən bəhrələnərək düşündüm ki, onun etdiyi işləri bizim redaktorumuzda Dilarə xanım Ağamsan Ağayeva o da mənə dəstək oldu, sağ olsun. Və 3 ildir ki, əlbəttə ki, biz bu materialları topluyuruq və əlbəttə xanımın ad gününə hədiyyə etdim bu kitabı. İstədim, məhz iminə ad günündə hazır olsun. Elə ad günündən bir gün öncə hədiyyə etdim. Və elə siz də istəyirəm, göstərəsiniz ki, onun üzərində, üz qabığında olan şəkli, onun ən çox sevdiyi şəkildir. Bəli, ən çox, özünün ən çox sevdiyi, özünün hər zaman paylaşdığı bu şəkildir. Mən çalışdım bütün o xırdalıqları onun ürəyi istədiyi kimi olsun. Çünki o bilir ki, Azərbaycan xalqına, bizlərə nələr eləyib, uşaq evləri olsun, xaricdə belə Azərbaycanı necə güzəl. Bütün doğum günlərini xüsusi uşaqlarına. Bəli, xüsusi uşaqlarına və onu da, mən də onu qeyd eləmək istəyirəm ki, bütün onun etdiyi hər işlərə mən baxıram və oradan örnək götürürəm. Ona görə düşündüm ki, mən də xanıma bu cür hədiyə eləyim. Ay, nə gözəl. İnşallah ki, o da bəyənib. Həqiqətən də Mehriban xanım Əliyeva hər birimizə örnək olmasını yanı sıra, istər sizin kadr arxası dostunuzun, istər sizin özünüzün, istər digər sahibkar xanımlara, öz üzərində çalışmaq istəyən xanımlara hər zaman xüsusi diqqət ayırır, xüsusi qayğı göstərir və onlara hər zaman əlindən gəldiyi qədər maddi mənəvi dəstək olmağa çalışıb. Bunun özü mən düşünürəm ki, bir Azərbaycan xanımı üçün ən gözəl elementlərdən, ən gözəl məfhumlardan biridir. Hansı ki, siz uzun illərdir sahibkarlıq fəaliyyətində məşğulsunuz və ətrafınızda xeyli sayda xanım sahibkarlar, eyni zamanda ümumən çalışan xanımlar var. Sizdən istəyirəm soruşum ki, şəxsi müşahidələrinizə əsasən bu gün xanımlarımızın iş və yaxud sahibkarlıq fəaliyyətini necə dəyərləndirirsiniz?
Əslində çox yaxşı dəyərləndirirəm və dəstəkləyirəm. Mən qadınların uğuruna çox sevinirəm. Çox istəyirəm ki, qadınlar hər zaman öndə olsunlar, uğurlu olsunlar öz işlərində. Sahibkar qadınlarla çox düz qeyd etdiniz. Ətrafda çoxdur elə xanımlar və çalışıram ki, mən də əlimdən gəldiyim dəstəyi əsirgəməyim ki, bir xanımın uğurunda mənim də hansısa bir az da olsa dəstəyim olsun. Və çox yaxşı, çox sevinirəm ki, bizim xanımlar uğurludurlar. Və istəyirəm hər zamanda belə olsun. Ay, inşallah. Ümumiyyətlə, Azərbaycan qadının təhsil almağa, öyrənməyə, inkişaf etməyə, sahibkar olmağa, can atmağına əsas təsir edən məqamlar, nüanslar sizə görə hansılardır? Sahibkar olmağa. Sahibkar olmağa, təhsil almağa, özəlində işləməyə. Təhsil almaq mən düşünürəm ki, mütləqdir bir xanım üçün. Təhsil mütləqdir. Bəy olsun, xanım olsun. Təhsil, mən özüm də çox təhsilə önəm verən olmuşam. Evladlarımda da bugün qızım yoxdur, oğlanlarım var. Onları da çalışıram ki, təhsillə biri oxuyur, biri də hələ inşallah ki, abituriyentdir. Amma çox sevinirəm və istəyirəm. Əlbəttə ki, mütləqdir. Savad mütləqdir, təhsil mütləqdir. Və düşünürəm ki, xanımlarımız bu son zamanları düz qeyd edirsiniz. Sahibkarlığa çox meyillidirlər və məncə də çox yaxşı eləyirlər. Əlbəttə, düz yoldadırlar. Əziz xanım, əslində illər öncəsində müqayisədə qadınlar o gender bərabərliyindən dolayı mı, yoxsa Avropa inteqrasiya mövzusundan dolayı özlərində həqiqətən illər öncəsində müqayisədə çox işləyirlər. İstər tibbi mövzularda, istər qeyri-tibbi mövzularda, sahibkarlıq mövzusunda, elə psixologiyada da qadınların yanaşması və qadınların özləri işləməsini istəyəcəm. Psixoloji yönləndirəsiniz və bəzi insanlar inkişaf eləməyi biraz yanlış anlayırlar. Nə mənada? Müəyyən bir formada öz ayaqları üzərində dayandığı təqdirdə ailə mövhumu qalır kənarda, ailəyə fərqli cür yanaşırlar, həyat yoldaşlarına fərqli cür yanaşırlar, kişi məfhumu gözlərində müəyyən qədər aşağı yerlərə düşür. Bunu istəyəcəm psixoloji yönlən şərh bildirəsiniz. İstənilən halda qadının hər hansısa bir fəaliyyətlə məşğul olması çox gözəldir. Vacib deyil ki, bu sırf sahibkarlıq olsun. Lakin sahibkarlığa daha yüksək zirvələrə can atmaq tək xanımlara məxsus olan deyil, ümumiyyətlə insanın istəklərinə, yəni onun daxili bir tələbatıdır. Müəyyən bir əsas tələbatlar həyata keçdikdən sonra insanın daha yüksək pillədə olan tələbatları inkişaf eləmək, öz üzərində işləməkdir, özünü təsdiq eləmək bir növ, belə deyim. Qaldı ki, qadınların yüksələrək, yüksəldikdə kişilərə biraz başqa istiqamətdən baxması, bu tam olaraq xarakter xüsusiyyətinə bağlıdır. Yəni, şəxsin özünə aiddir. Bəli, şəxsin özünə aiddir. Çünki çoxlu sayda uğurlu ailələr var ki, orada həm xanım, həm bəy iş fəaliyyəti ilə məşğuldur. Bir-birlərinə anlayış göstərirlər. Evdə olan vəzifələri öz aralarında düzgün paylaşdırmağı bacarırlar. Yəni, bu tam olaraq fərdin şəxsi xüsusiyyətlərinə, xarakter xüsusiyyətlərinə bağlı olan məfhumdur. Günümüzdə ümumiyyətlə qadınların çox tez seçdiyimiz mövzulardan biridir ki, iş stresi. Stres çatdıra bilmirəm, müəyyən bir təşviş pozuntuları, həyəcan, panik atak durumları da qadınlarımızda çox görünür, amma panik atak elə bir mövzudur ki, bu bütün hər kəsdə, hətta yaş məhdudiyyəti, yaş qruplarında ayırmadan istər xanımlara, istər bəylərdə çox görünən mövzudur ki, elə o mövzudan da istəyəcəm danışaq. Günümüzdə çox yayğın hala gəlib çatmış təşviş, həyəcan nədir və onun gündəlik həyatda insanlara təsiri nələrdən ibarətdir? İnsanın ümumiyyətlə öz həyatına, ona dəyərli olan insanların həyatına real təhdid, təhlükə hiss eləyirsə və yaxud dəyərli olan hansısa bir şeylərə təhdid hiss eləyirsə, bu təşviş kimi emosional bir vəziyyət yarada bilir. Bu, real bir vəziyyətdən doğan təşvişdir. Bir də var patoloji təşviş, hansı ki, məsələn, biz sosial şəbəkədə lenti fırlayırıq və orada görürük ki, qonşu ölkədə hansısa bir hadisə baş veribdir. Avtomatik olaraq bu düşüncəni özümüzə yansıdırıq. Düşünürük ki, burada da baş verəcək, nəsə olacaq. Və ya çox vaxt xanımlarda öz övladları ilə bağlı olaraq, analarda övladının gələcəyinə dair müxtəlif ssenarilər qururlar. Adi uşağı məktəbə yola salanda məktəbə gedər, birdən başına nəsə olar. Hətta bunu səhnələşdirirlər belə müxtəlif təhlükələr.
təhlükəli bir durumlar. O, onun çox ağır vəziyyətlərini göz qabağına gətirirlər, təsvirlər əmələ gəlir və bu daima bu cür baş verdikdə, mən indi yalnız bir aspekti vurguladım da, müxtəlif ola bilər. Məsələn, qəza ilə rastlaşıb, yolda qəza görüb və ondan sonra avtomobil idarəsindən vazgeçir. Avtomobil idarə etmir, qorxur. Lakin real durumda heç bir təhdid, təhlükə yoxdur. Lakin insan təşvişi yaşayır. Bu deməkdir ki, bu həmin patoloji təşvişdir. Əslində dediyiniz situasiyalar bizim özümüzün də gündəlik həyatda rastlaşdığımız situasiyalardır və mən bizdən də yan keçməyən, mən də elə onu düşündüm ki, mən də yaxın zamanda onları yaşamışam. Arzuxan, olub mu həyatınızın hansısa bir dönəmində psixoloq qapısı döymüşsünüz və deyirsiniz ki, mənə də bir dəstək, mənə də bir dinləyin? Bəli, bəli. Elə son zamanlar mən də psixoloqa müraciət etmişəm, çünki artıq müharibə dövründə, müharibədən sonra da pandemiya dövrü çox psixoloji stres mən çox yaşadım. Ondan sonra da mən həm də şəhid qazi ailələrinə dəstək departamentin rəhbəri olaraq şəhid ailələri qazilərlə çalışdığıma görə hamısı üst-üstə yığıldı və mən onlardan gələn streslər, gərginliklər, siz onu yaşayırsınız əlbəttə. Elə insan var ki, dinləyir, keçir, amma həqiqətən də bu mövzu ilə bir həssas mövzudur ki, onu hər birimiz yaşayırıq. Ondan sonra mən artıq bu son zamanları gördüm ki, yox, artıq mənim də psixoloqa ehtiyacım var və getdim, gözəl də nəticə aldım, şükür. Məşğul oldum psixoloqlarla, çox da gözəl nəticə aldım. Əlbəttə ki, hər birimizin xanım düz buyurur, məndə də, Əzizə xanım, mən də onu yaşamışam övladım məktəbə gedəndə. O gedib gəlincə vurmuşam, o necə getdi, birdən məktəbdə vuruşar, birdən yıxılar başı nəyə, hər tərəfizə dəyər oğlan, birdən nəsə sözü düz gəlmə, bütün o dərsdən gedib gələnəcə mən onları düşünmüşəm. Bir qadın izləyicimiz, aydındır, bir xanım izləyicimiz deyir ki, mənim övladım bir aylıqdır və hər dəfə onun nəfəsini yoxluyuram. Bu, məncə, zaha qadınların əksəriyyətində olan situasiyadır, hə? Nəfəsini alıb-almadığını, birdən, aha, körpə bir aylıq, körpə uşağı var. Bu, zaha qadınların psixologiyası bir ayrı ayrı bir elmdir, mən düşünürəm. Nə kimi şərh verərdiniz ona? Hamiləlik sonrası, ümumiyyətlə, qadınların əksəriyyəti depressiya yaşayır. Bu depressiya həyatın müxtəlif sahələri ilə bağlı olur. Çünki təsəvvür edin ki, bugünə qədər olan bir həyat birdən-birə dəyişir və artıq sən məsuliyyət daşıyırsan bir ana kimi. Bu qorxuların olmağı normaldır. Amma bu qorxularda ilişib qalmaq və bunları uzun müddət sürdürmək artıq bir travmatik prosesa çevrilir. Və həmən dediyim o patoloji düşüncələr yaranır ki, daha sonra ana bu düşüncələri yatsızdırmaq üçün müxtəlif hərəkətlərə, hətta rituallara əl atmağa başlayır. Buna görə vaxtında müraciət etmək lazımdır. Psixoloqla bu məsələni əgər ilk başda 3-5 seansa həll olacaq bir məsələdirsə, dərinləşdikdə yalnız psixoloqla bu məsələni həll etmək olmur. Artıq psixiatra ehtiyac olur. Vaxtında bunun həll etmək lazımdır. Aydındır. Ümumiyyətlə, son dönəmlərdə çox eşitdiyimiz psixoloji durumlardan biri də, yəni insanlardan, cəmiyyət içində məndə obsesiv-kompulsiv pozuntular var, panik atakım var, hansı ki, soruşub diaqnozu sizə kim qoyub? Mən eşitdim, panik atakım var. Kimisindən, insanlardan rəylər gəlir, amma mən istəyəcəm, bugün bir çox mövzuları əhatəli şərh eləyəsiniz və hər kəsin anlayacağı bir, hər birimizin anlayacağı bir dildə, yəni psixoloji terminləri kənara qoyaraq, hər kəsin anlayacağı bir dildə izah eləyəsiniz. Çalışaraq. Elmi dili kənara qoyaraq, zəhmət olmasa və dəyərli izləyəcəyimiz qısa fasiləmiz olacaq. Fasiləmizdən dərhal sonra həm təşviş pozuntularından, həm panik atakdan yanaşı olaraq da obsesiv-kompulsiv pozuntulardan və dəyərli sahibkar olmaq istəyən xanımlarımıza örnək istiqamətində mövzularımız olacaq ki, elə az sonra, yəni reklamlarımızdan dərhal sonra bizim musiqili qonağımız olacaq, hansı ki, xanəndəmiz İlgiz Əliyevin ifası ilə hər birimizin gözü könlü xoş olacaq, keyfiyyətli musiqilər dinləyəcəyik. Amma hal-hazırda isə dəyərli dostlarımızın vaxtıdır və qeyd eləmək istəyirəm ki, verilişimizin ərsəyə gəlməsində müstəsna əmək olan proqramın baş sponsoru Azlab Healthcare Group MMC haqqında sizlərə sevərək məlumat verəcəm. Artıq 5 ildən çox da ölkəmizdə uğurla fəaliyyət göstərən Azərbaycan brendi də Azlab, hansı ki, bizim bir çox istehsal sahəmiz var. Plastik laboratoriya nümunə qabları, tibbi maskalar, baxillər və digər tibbi sərfiyyatlar Azlabın istehsal sahələrinin başında dayanır ki, yanaşı olaraq Oxima brendi adı altında fəaliyyət göstərən oksigen qaz sərfiyyatı və tibbi
qeyri-tibbi geyimlərlə sizlərin əməkdaşlarınızı təmin eləyəcək olan Unique brendimiz var ki, Unique ilə siz əməkdaşlarınızı sevindirə bilərsiniz. Bizim mağazamız yerləşir Ağşəhərdə, fabrikamız isə yerləşir Saray qəsəbəsində. Rahatlıqla siz də bizimlə əməkdaşlıq eləyib, başa da qeyd olunan əlaqə nömrəsinə əlaqə saxlaya bilərsiniz, dəyərli şirkət sahibləri, əcədə şirkət qurmaq istəyən dəyərli əməkdaşlar. Qüsursuz nit korreksiya mərkəzi haqqında sizlərə sevərək məlumat verəcəm. Hansı ki, sabah inşallah biz Qüsursuz nit korreksiya mərkəzinin Naxçıvan filialında olacağıq. Nəinki rəhbərliyi defektoloq və dəyərli dostumuz Esmira xanım Qafarova, yanaşı olaraq mərkəzin baş refleksiya terapevti, baş psixoloqumuz və baş nevroloqumuz sizin yanınızda olacaq. Danışmayan, yerinməyən qalmasın sloganı ilə sizlərin yanınıza gələcək. Əgər hər hansı bir maddi və ya da fizioloji probleminiz, məhdudiyyətiniz varsa, Bakıya gələ bilmirsinizsə, bizim sizin yanınıza gələcəyimiz günlərdən yararlanın. Aşağıda qeyd olunan nömrələrlə əlaqə saxlayın. Sabah inşallah səhər saatlarından ta sonuncu pasientə qədər Naxçıvan filialımızda hər birinizi gözləyirik. Reklamlardan dərhal sonra qaldığımız yerdən davam edəcəyik. Təşəkkürümüzü bildiririk, səsinizə sağlıq. Qeyd eləmək istəyirəm ki, 5-ci muğam yarışmasının laureatı Beynəlxalq Muğam Mərkəzinin solisti, dəyərli dostumuz xanəndə İlgiz Əliyevin ifasında Sənin o qara tellərin. Burada qara telli bir dənə əziz xanım. Bu qədər xanımların, bu qədər gözəl, dəyərli xanımların bir araya gəldiyi zamanda qara telli ifasının xitab elədiniz də gözəl xanımlar. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Bütün
kollektivinizi, bütün dəyərli qonaqlarınızı. Sabahınız xeyir. Gününüz qoyulur olsun. Azərbaycan xanımlarının hər biri gözəldir. İstər qara telli olsun, istər sarı telli olsun. İstər qəhvəyə telli. İnşallah verilişiniz xeyirli, uğurlu olsun. Təşəkkürümüzü bildiririk. Güman edirəm ki, inşallah gözəl bir veriliş olacaq. İnşallah sizin o mükəmməl ifanızla, keyfiyyətli mahnılarınızla daha da gözəlləşəcək. Ruhumuz qidalanacaq. Əyləşin zəhmət olmasa bizim dəyərli xanəndəmiz, mən isə keçid edirəm əl işinə, çünki gedişatda bilmirəm, bizim Şəhəli xanım göstərər, bizim peşəkar rejissorumuz hər anı yaxalayır. Orada mən də belə mini masterclass gördüm. Aha, dəyərli Əfsanə xanımdan masterclass keçdi. Mini olaraq mən də müəyyən nələrsə eləməyə çalışdım. Əfsanə xanım, necə oldu ki, məsələn, toxucu kimi başladınız və layihə yazmaq qərarına gəldiniz? Mənə çox maraqlıdır. Yəni, haradan gəldi o ideya sizə? Bizdə Masalda Qadın Resurs Mərkəzi var. Qadın Resurs Mərkəzində bizdə koordinator Nərgiz Muxtarovadır. Müəlliməyə yaxınlaşdım. Məsələn, dedim ki, belə əl işləri falan bacarıram. Nərgiz müəllimə mənə dedi ki, sən bunu biznesə çevirə bilərsən. Bilərsən, sahibkar olaraq fəaliyyətə başlaya bilərsən. Təkcə mənə yox, yüzlərlə xanıma. Layihə yazmağa təşviq eləyib. Layihə yazın, öz ayaqlarınızı da dayanın. Aynə güzəl. Özdəki elə xanımlar var ki, yəni ailələri icazə vermir. Bəli, həm icazə vermir, həm yarımçıq qalıb, həm boşanmışlar, həm dul qalmış xanımlar, həm övladları çox olan xanımlar. Onlar, məsələn, evdən çölə çıxa bilmirlər. Ay, sağ olun. Onlara, məsələn, kənd həyatı yaşayan xanımlara süd məhsulları istehsal edilmiş ağadamlıdırlar. Başqa sahədə layihələr yazır. Aynən, Allah razı olsun Nərgiz xanımla. Nərgiz müəllimə onlara istiqamət verir, onlar layihə yazır, BMT təsdiq eləyir, layihə qazanılır, avadanlıqlar, materiallar alınır və xanımlar sahibkar olaraq fəaliyyətə başlayırlar. Və mən buradan qeyd eləmək istəyirəm ki, heç xanım deyə bilməz ki, məsələn, daha mən üçün gecdir. Mən anayam, nənəyəm. Yaşım keçib, 30-40 yaşım var. Mənə yaraşmaz, hansısa bir işin qulpundan yapışım. Sahibkar olmaq üçün heç vaxt gec deyil. İstər evdar xanımlar, istəyər işləyən xanımlar. Girdim, mövzun içinə, toxumanın içinə girdim. Çox gəzər, əllərimizə sağlıq. Sağ olun, sizin qədər də olmasa. Yox, çox gəzərdir. Səliqəmi bəyəndiniz. Yaxşıdır, qəşəndir. Əslində, mən də toxucuğu bacarıram, elə düşünürdüm bacarıram, amma sizin qədər də mükəmməl işlər görəm, məsələn, mən düz toxuya bilirəm də, ancaq düz, bayaq deyim kimi, hər hansısa bir papış toxuya bilərəm. Onlayn dərslər keçirəm, əlaqə sabırıq keçirəm sizə onlayn. Mən onlayn fərdi şəkildə dərslər keçirəm. Elə tələbələr var ki, başqa bölgələrdəndir, onlayn Dəyərli psixologumuzun dediyi kimi, yararlı olmağa çalışmalıyıq. Çünki bu bizə həm psixoloji daha özgüvənli, daha faydalayacaq və sənətimizdən, tutduğumuz peşədən, seçdiyimiz sahədən asılı olmayaraq hər birimiz vətənə daş olmağı bacarmalıyıq. Bu bizim vətəndaş olaraq ən ündə missiyalarımızdan biridir, düşünürəm. Bugün bizim dəyərli Əfsanə xanımın qonaqlarımıza hədiyələr olacaq, öz əl işlərini hədiyə eləyəcək. İndi hansı qonağa, hansı əl işini hədiyə eləyəcək, gedişatda görəcəyik. Yaxınlaşam cəm yanınıza, bu baş hissəsidir. Gedişatda bizim rejissorumuz o gedişatı göstərəcək. Amma oyuncağımızın baş hissəsidir. Başını hazırlayıb bitirdikdən sonra bədənini, qollarını, qulaqlarını toxuyacaq, dovşan olacaq, kiçik olacaq. Əliniz qolunuzlar olsun, gözlərinizin nuru hər zaman gözəl olsun. Keçirəm Elgiz bəydən soruşmağa ki, Elgiz bəy, xüsusi bir əl bacarığınız varmı? Yəni, məsələn, müəyyən bir hobbinizini soruşum, xüsusi əl bacarığınız. Səhsinizin mükəmməlliyi kimi başqa şeylərdə. Hobbim, ümumiyyətcə, uşaqlıqdan futbolu olubdur. Amma əl bacarığım olubdur, dərzi. Dərziliyi bacarmışam. Bəs hal-hazırda futbolla məşğulsuz? Həvəskar kimi və yaxud da bir şeydir? Həvəskar kimi arada olur. Arada olur. Həftədə bir dəfə. Aha, olsun, olsun. Ümumiyyətlə, məncə düşünürəm ki, hər birimizin müəyyən bir hobbisi olmalıdır. Bunu psixologumuz Əziz xanım daha gözəl şərh eləyər. Yəni, tutduğumuz vəzifədən, bayaq dediyimiz kimi, olduğumuz pozisiyadan asılı olmayaraq, hər birimiz yararlı olmalıyıq ölkəmizə, Azərbaycanımıza, dünyamıza, o ayrı, bayaq dediyiniz mövzular. Amma hər birimizin müəyyən hobbisi olmalıdır ki, o iş stresindən kənarlaşaq. Bəzən soruşurlar ki, hansı hobbi daha çox məni relaks eləyər, daha çox məni psixoloji rahatlaşdırar. Yəqin ki, əminəm, sizə də bu cür suallar gəlir. Mənim daha çox rastlaşdığım bir pasiyentdən soruşanda ki, ümumiyyətlə, hansı hobbin var, nəyədir marağın, onu tapa bilməməkdir. Bilmir nədir hobbin? Bəli. Bu da ondan irəli gəlir ki, uşağı ailədə böyütdükdə daha çox
icraçı kimi böyütməyə meyilli olur valideynlər. Yəni deyiləni etməyə meyilli. Bəli, deyiləni etməlisən, qaydalara uymalısan. Amma əlindən tutub dərnəyə aparmaq, onun maraq dairəsini genişləndirmək. Çünki bütün uşaqların hər hansısa bir istiqamətə marağı mütləq şəkildə olur. İstər bu musiqi olsun, istər incəsənətin başqa bir növü olsun, istər hansısa bir idman növü olsun və mütləq bunu uşaqda daha da inkişaf elətdirmək lazımdır. Əlbəttə, əlbəttə. Mütləq deyil ki, gələcəkdə o bu peşəni seçəcək, bu işi seçəcək. Amma maraq dairəsi və dünya görüşünə çox böyük, geniş təsir eləyəcək və gələcəkdə də bu cür uşaqların boş zamanı olmur. Onlar daima özlərinə məşğuliyyət tapırlar, psixiki cəhətdən də daha sağlam olurlar. Ümumiyyətlə, müasir dünyamızda bu qədər işlərin gərgin olduğu bir zamanda uşaqları istiqamətləndirmək, uşaq tərbiyəsi çox ayrı bir, mən düşünürəm, bu o bir fəlsəfədir deyim, bir elmdir deyim, çox qəliz bir vəzifə öhdəliyidir. Uşaqlardan sözləşmişkən, Yelgiz bəy, dostlarımızın övladlarını tanıyıram, sizlə yeni tanış olduq, istəyəcəm sizdən soruşum, övladınız varmı, neçə yaşlarındadır? Hələ yoxdur. Yani. Təcrübə, bugün təcrübə toplayacaqsınız. Allah qismət eləsin, olmayanlara, təbii ki, istəyənlərə, arzulayanlara, hər zaman bütün evlərdən, hər zaman uşaq səsi gəlsin. Bəs sizə görə, ümumiyyətlə, gördüyünüz, kənardakı ailələrdə müşahidə elədiniz, öz ailənizdə müşahidə elədiyiniz mövzulardan istəyəcəm soruşum ki, uşaq tərbiyəsində o dillərə püf nöqtə, sizə görə nədir o həssas nöqtə? Onu vurğulayım ki, mən artıq 10 ildir pedaqoji fəaliyyətlə məşğulam. Bəli. Yəni, uşaqlarla da çalışmışam, çalışıram da, istər o gənc, necə deyərlər, uşaqlarla da. Mənim üçün birinci, mən belə düşüncəm budur ki, birinci genetika burada əsas sözün deyir. Aha. İkinci də tərbiyə ailədən çox şey asıldı. Yəni, onu, xanım buyurdu, bizim doktorumuz ki, məsələn, mən düşünürəm ki, əsas seçim uşağın özünə də vermək lazımdır. Çünki o istədiyi peşəni sevməlidir, seçdiyi peşəni sevməlidir. Yəni, sevməsə mümkün deyil. O, o peşədə, yəni, məcburən... Siz öz peşənizi sevirsinizmi bəs? 100%. Mütləq şəkildə. Yəni, sevib gəlmişsiniz. Məsələn, uşaq vaxtı hər ənin bir arzusu olurdu, amma valideynlər istiqamətləndir ki, mənim balam böyüyəndə, mənim qızım böyüyəndə həkim olacaq, mənim oğlum böyüyəndə polis olacaq. Var da, yəqin ki, çox eşitmişsiniz. Biz siz oğlanlarda, məsələn, bu həddibuluq dövrü deyilən bir şey var, xanəndələrdən söhbət gedir. Aha. Səs olanlardan. Yəni, o dövrdə mən, məsələn, istiqamət dəyişmişdim başqa bir sahəyə. Ancaq birinci olaraq qismət deyilən bir şey var. Amma yenə də baxdım ki, mən musiqidən yəni, ayrı qala bilmirəm. Yəni, valideyniniz sizi yönəldib xanəndəliyə, yoxsa özünüzmü? Bilirsiniz, necə olubdur? Mən uşaqlıqda çox utanca kompleksdə olmuşam, açığı. Amma maraqlı tərəfi budur ki, məsələn, bir yığıncaq var idi. Mən də harada olardı bir 6 yaşım, 7 yaşım belə. Aha. Orada bir nəfər şəxs, ziyalımız şeir dedi bədahətə. Şeir dedi, mən burada özümün anası olmayaraq boz atmağınızı, qaçaq nəvi mağazını oxumuşdum. Ondan sonra bildilər ki, mənim səsim var, istedadım var. Yönətdilər musiqi sahəsinə. Sağ olsunlar ki, yönətdilər. Bəli, təbii ki, mənim valideynlərim. Ondan sonra, yəni, mən düşünürəm ki, öz sahəmizə deyirəm ki, bu sənət üçün insan yəni doğulub sonra sənətkar kimi formalaşa bilərsən, amma sənətkar kimi doğulursan, istedadlı doğulursan. Məncə valideynlərə ayrıca bir təşəkkür düşür ki, bizim üçün, Azərbaycanımız üçün bu cür gözəl bir səs kəşf eləyiblər və onu formalaşdırıblar sözsüz. Təbii ki, mənim müəllimlərimə də təşəkkürüm düşür. Əlbəttə, əlbəttə. Mən buradan ustadım, Mənsum İbramovu salamlayıram və 99-cu ildə o məni Bakıya gətiribdir. Məsum bəyin toxunuşları hiss olunurdu səsinizdə. O peşəkar yanaşması hiss olunurdu səsinizin keyfiyyətində. Əlbəttə, mənim müəllimimdə indi o mütləq şəkildə ki, ondan öyrənmişəm. Bəli. Düzdür, zaman keçdikcə insan özünü tapmalıdır sənətdə, özün olmalısan, amma yəni bunu neynəsən də müəllimindən bəhrələnməsən, müəllimindən öyrənməsən, o çalarlar da olmaq. Elə fürsətdə istifadə edib biz də dəyərli sənətkarımıza, Mənsum bəyə hörmətimizi, sevgimizi göndəririk və sözsüz ki, inşallah bir gün onu da studiyamızda görmək şansını, o böyük şərəfə biz də layiq olaraq. Qısa bir fasiləmiz olacaq. Fasiləmizdən dərhal sonra isə canlı efirə gələn zəngləri istiqamətləndirməyə və həmin o suallardan yeni sual doğmaq üçün növbəti suallarımı səsləndirəcəm qonaqlarımıza. Odur ki, izləmədə qalın, dəyərli dostlar.
Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edir dəyərli izləyəcəyimiz. Az öncə danışdığımız mövzularla bağlı əhatəli şərhlərini alacağım qonaqlarımızın zənglərinizi demək olar ki, hər birini redaktorumuz qeyd edir özündə. Sizlərin də suallarınızı, müraciətlərinizi ünvanlamağa çalışacağım qonaqlarımıza və yanaşılaraq qeyd eləmək istəyirəm ki, bayaq danışdığımız panik atak, təşviş, həyəcan pozuntuları çox təəssüf hissilə qeyd eləmək istəyirəm ki, son 4 ildə daha çox Azərbaycanımızda yayğın hala gəldi, hansı ki, müharibədən sonrakı dönəmdə zəfərlə yekunlaşan 44 günlük İkinci Qarabağ müharibəsi dönəmində, müharibədən sonrakı post-travmatik dönəmlərdə bu hal istər şəhid ailələrində, istər qazilərdə, qazi ailələrində, eləcə də biz sıravi vətəndaşların hər birində müşahidə olunmağa daha çox artdı ki, bu mövzularla bağlı elə onlarla da mütəmadi çalışan və bizim dəyərli psixologumuzdan soruşmaq istəyəcəm ki, panik atak dediyimiz problem hansı əsas simptomları var bunların və nədən yaranır? Niyə günümüzdə daha çox aktual xarakter daşıyır? Panik atak və panik pozuntunu ilk başda ayırmaq lazımdır. Panik pozuntu özü ayrıca bir xəstəlikdir. Panik atak isə digər təşviş pozuntularının və bəzən başqa somatik xəstəliklər zamanı da panik atak keçirə bilir xəstə. Yəni, panik atakın ən belə üzdə olan simptomları başlayan zaman əllərin, ayaqların keyməsi, nəfəs darlığı, kürək hissədə sol tərəfdə sancmalar olur və bir çox hallarda insan düşünür ki, ürək tutması baş verir. Və ya başda sıxılma olur həmin anda. Düşünürlər ki, bu saat mən insult keçirdəcəyəm. Yəni, bu cür qorxular həmin anda panik atak haqqında məlumatsız olmağın nəticəsidir və bu qorxunu daha da şiddətləndirir. Qeyd edeyim ki, panik atakı xəstə gün ərzində bir neçə dəfədən, il ərzində bir neçə dəfəyə qədər keçirə bilir və bunun minimal müddəti 15-20 dəqiqədən 2 saata qədərdir. Bəs həmin o panik atak keçirən insan özündə panik atakı hiss elədiyi zaman fiziki olaraq özünü rahatlaşdırmaq üçün müəyyən bir təcili metodika varmı? Özü və yaxud da yanındakilər ona kömək eləsin? Yanındakilər necə kömək eləyə bilər? Təmiz havaya çıxarda bilər. Pəncərəni aça bilər və ya eyvan varsa eyvana çıxarda bilər. Onu sakitləşdirmək məqsədi ilə dəfələrlə uca səslə təkrarlaya bilər ki, səndə baş verən panik atakdır və bu keçici bir haldır. Sən onu yaşayacaqsan, bitəcək. Yəni, bunlar hamısı həmin an üçün keçərlidir. Bunu deməkdə məqsəd nədir? İnsan dərk eləsin ki, bu başqa bir şey deyil. Yəni, bundan ölüm baş verməyəcək. Panik atak problemində. Bəli. Və bu 20 dəqiqəyə, 15-20 dəqiqəyə bitə bilər. Əgər bu cür kömək olunmasa zamanında uzana bilər. 2 saat müddətinə qədər uzana bilər və hətta 2 saatdan sonra bitib və yenidən başlama kimi bir tendensiyası var. Ümumiyyətlə, nə ilə bağlıdır desək, bu düşüncələrlə bağlı olan bir haldır. Yəni, xüsusi bir səbəb yoxdur. Deyim ki, nəsildən nəsilə ötürüldümü və s. Təşviş haradasa genetik meyillik demək olar, lakin təşviş özü meqapolisin xəstəliyi sayılır. Böyük şəhərlərdə haradakı həyəcan var. Bütün günü nələrsə çatdırmaq istəyirik. Tarasa tələsirik, yetişməyə çalışırıq. Bacara bilmədiyimiz, götürə bilməyəcəyimiz bir yükün altına giririk. Məsələn, olur ki, insandan soruşuram, gündəlik neçə bir iş planlayırsan, sayır deyirəm, sənin planlaşdırdığın iş 24 saat işləsən belə sığmaz. Əlbəttə ki, sən bundan stres yaşayacaqsan, çatdırmadım deyə. Stres də bir yükdür. Bizim üzərimizə çökür və sonunda təşviş pozuntularına səbəb olur. Mən istəyəcəm bizim dəyərli redaktorumuzun mənə qulaqçıq vasitəsindən dediyi mövzu haqqında istiqamətlənim. Hansı ki, bir qazi ailəsi qeyd edir, eləcə də şəhid ailələrimizdən 2-3 zəngimiz olub deyir bizim dəyərli redaktorumuzdan və bir həssas mövzuya toxunmaq istəyirəm. Çoxları Arzu xanım sizi iş xanımı kimi, sahibkar xanım kimi tanısa da, əksər insanlar sizi xeyriyyəçi kimi tanıyır və elə həmin o ailələrdə də təşəkkür zəngləri var sizə. Onların hər birinin adına mən təşəkkür edirəm sizə. Əslində, borcumuzdur hər birimiz. Əslində, həqiqətən də onlara müəyyən qədər dövlət dəstəyi hər zaman olub olacaq da. Bəlkə də heç bizim heç nəyimizə ehtiyacları yoxdur. Amma biz yenə də vətəndaş olaraq öz vicdanımızı rahatlaşdırmaq üçün əlimizdən nə gəlirsə eləməyə çalışmalıyıq hər birimiz. Amma siz bir daha irəlisini eləyirsiniz sanki onlara. Yəni, öz qızdan dəyərli zamanınızdan uğurluyursunuz, öz məvacibinizdən ayırırsınız, öz övladlarınıza
ayıracağınız zamandan kəsib onlara, onların övladlarını ayırırsınız və sizi xeyriyyəçi kimi çox insan tanıyır. Nədir sizi xeyriyyəçi kimi istiqamətləndirən, sizə ilham verən bu yolda? Bilirsiniz, mənim ilk öncə xeyriyyəçiliyə lap uşaqlıqdan atam xeyriyyəçi olub və mən xeyriyyəçi bir ailədə böyüdüyümə görə Birinci Qarabağ müharibəsində atamla biz səngərlərə belə gedmişik. Yəni, arxa cəbhənin ən son nöqtəsi arası oracan gedmişəm, mən onda balaca idim. Və bütün o xeyriyyətçilikləri öz atamda gördüyüm üçün artıq mən də müəyyən bir yaşa çatandan sonram da xanımımız, birinci xanımımız, Mehriban xanım Əliyevanın etdiyi işlərdən bəhrələnərək düşündüm ki, mən də birinci Qarabağ müharibəsindən sonra başladım. Yəni, biraz böyüdüm, yaşım artdı. Sonra müharibədən öncələr mən imkansız ailələrin ünvanlarını tapırdım. Sırf imkansız ailələr, hansısa ki, heç bir ehtiyacı çox olan və o ailələrin ünvanlarına, evlərinə gedirdim. Onların ehtiyaclarını bacardığım qədər, əlbəttə ki, gücüm çatdığı qədər edirdim. Sonra müharibə dövrü başladı və müharibə dövründə də arxa cəbhədə fəaliyyət göstərdim. Əlimdən gələni etdim. Dövlət tərəfindən də medallarla təltif olunmuşam. Təşəkkür edirəm bir daha. Əlbəttə ki, o şəhid ailələridir, qazilərdir. Heç bir ehtiyacları yoxdur. Çünki dövlət tərəfindən çox gözəl xanımımız, Ali Baş Komandanımız çox gözəl hər bir şeylə, yəni ehtiyacları yoxdur buna. Amma sadəcə siz buyurduğunuz kimi, mən bunu özümə bir vəfa borcu, bir vətəndaş borcu olaraq, o anaların, bir ana olaraq, özümdə oğul anası olaraq, o anaların nələr yaşadığını, hansı hisslər keçirdiklərini, hər an onların yanında olmaq istəyirəm. O xanımların, övlad, tək övlad böyüdürlər, şəhid xanımlar olsun, şəhid övladlar olsun və çalışıram onların yanında azacıq da olsa. Əslində, heç təşəkkürə belə ehtiyac yoxdur. Bu, hər birimizin borcudur vətəndaş olaraq. Onlar da bəlkə onun özlərinə borc bilirlər. Allah var eləsin hamısını. Bəli, mən tədbirlər təşkil edirəm övladlar üçün, analar üçün və onların nələr yaşadığını mən də onlarla yaşayıram. Arzu xanım, bu qədər etdiyiniz layihələrdən hansı daha çox sizi qürurlandırıb? Şəhid övladları ilə keçirdiyim zaman, onlar üçün etdiyim tədbirlər olsun, mənə çox xoş. Ümumiyyətlə, şəhid ailələri ilə keçirdiyim zaman mənə çox xoş olur. Çox sanki rahatlamış oluram ki, mən də nəsə etdim. Uğurlu olanda, amma bütün layihələrim demək olar ki, uğurludur. Eyni zamanda mən Autizm Asosiasiyasının səfiriyəm. Autizmli uşaqlarla da çalışıram. Down sindromlu uşaqların İctimai Birliyin sədri maviniyəm. Uşaqlarla çalışırsınız. Bəli, o uşaqların da tədbirlər, onlar üçün da tədbirlər keçirdirik, təşkil edirik. Onların da təşkilatçılığını mən edirəm. Düz buyurdunuz və əlbəttə ki, mən öz büdcəmlə, öz övladlarımın, həm də eyni zamanda mən bir qüsurlu evladın anası olduğuma görə, biraz da ona görə bu uşaqlar, bu xeyriyyətçiliyi daha həssasam, bəli, çalışıram ki, o anaların da yaşadığı hissləri mən çox gözəl başa düşürəm ki, Down sindromlu uşaqların anaları, ailələri nələr yaşayır, o çətinlikləri mən görmüşəm, bilirəm və onlar da bilirəm nələr yaşayırlar. Çalışıram onlara dəstək olum, yanlarında olum, maddi dəstək hələ bir kənara, mənəvi dəstəyə ehtiyacı var. Daha çox öncə dəstəklərə ehtiyacı var. Ən gözəli də budur. Mənə çox maraqlıdır bir Qarabağlı oğlu olaraq. Qarabağda illər sonra ifa eləmək arzusunun reallaşması necə hissdir? Heç o sözlə ifadə olunması hissdir, həqiqətən. Mən bir daha vurğulayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların haqqı bizim boynumuzda çoxdur. Və siz vurğuladınız ki, məsələn, onların ehtiyacı yoxdur. Şəhid ailələrinin. Təbii ki, dövlət dəstək olur sözsüz hər birinə. Bizim onların rahatçılığına ehtiyacımız var. Hardasa bir balaca yaralarının, necə deyərlər, bir balaca məlhəm ola biliriksə, o bizim ona ehtiyacımız var ki, onlar bir balaca rahat olsunlar. Doğru. Təbii ki, mən ilk dəfə, səhv eləmirəmsə, Xar Bülbül festivalında biz orada, yəni müəyyən bir yerlərdə biz Natavan E-Müzeyinin 21-ci ildə. 21-ci ildə. Birinci Xarabağ. Birinci Xarabi Bülbül Festivalı. Xeyr, ikinci. 22-ci ildə. Orada iştirak elədik, oxuduq. Sizi inandırım ki, bir də ki, məsələn, orada bir başqa ruh olur insanda. Həyəcan məncə başqa olar. Əvvəlcədən məşqlər eləyirik, hazırlaşırıq, filan bəhmən. Amma orada ifaya başlayanda sanki başqa bir ruhda olursan, başqa cür ifa edirsən. Bəzən adam özü inanmır ki, yəni mən bu cür ifa elədim. Orada həqiqətən başqa bir adamda başqa bir hiss olur.
Mən bir də bir şey vurğulayım ki, ilk dəfə Şuşaya gedəndə özümdən anasım olmayaraq mən getdiyimiz o Zəfər yolunda. Bə, Zəfər yolunda da Şuşanın dağlarını oxumuşdum. O başqa bir hissdə həqiqətən. Onu yəni sözlə ifadə eləmək mümkün deyil. Canlı-canlı, hə? Canlı-canlı. Bilirsiniz, o hansı ki qayalara baxırsan, daş parçalarına baxırsan, oradan ki o bizim oğullarımız əllə ora bilirsiniz də. Bəli. Qalxıblar. Yəni o adam onu təsəvvür edirsən ki, biz soyuqda istəyimizin altında otura bilmirik. Bəli. Amma onlar gör, nə əziyyətlər çəkiblər də. Budur vətən eşqi, bəli, həqiqətən bəli, də. Sözsüz hər birimizdə vətən ruhu o. Bayaq dediyimiz qisas hissi var idi. Hansı ki, nəzərə alsaq ki, 90-larda, 80-lərdə dünyaya göz açanların hesabına oldu bu qalibiyyət. Bütün, yəni şəhidlərimizin, qazilərimizin yaşlarına baxsaq, 80-lər 90-ların təvəllüdüdür. Hansı ki, bizim torpaqlarımızın işğal olunub, qisas hissimizlə böyülən xalqıq biz həqiqətən də. Və nəhayət ki, illər sonra bütün xalqımızın birliyi hesabına, başda Ali Baş Komandanımız sözü ki, olmaqla, onun şücaəti olmaqla, nəhayət ki, torpaqlarımız, əbədi əzəl torpaqlarımız geri qaytarıldı və biz böyük qurur hissinə hal-hazırda onu alırıq. Qisasımızı da biz kişi kimi aldıq da. Ay, sağ olun. Eynən, eynən, sözünüzə qüvvət. Günümüzdə ümumiyyətlə, müharibədən sonraki zəfərimizlə yekunlaşan müharibədən sonraki dönəmlərdə psixoloqa müraciət tendensiyası tamam fərqli cür oldu. Hal-hazırda isə bayaq Arzu xanım dediyi kimi, mənim də, sizin də, hər bir sağlam fərdin psixoloqa ehtiyacı var. Çünki onlar bizim gələcək addımımızı, bir sonraki addımımızı daha sağlam şəkildə atmamıza vəsilə olan insanlardır. Bu xüsusda günümüzdə bizim də əminəm ətrafımızda çoxdur təmizlik xəstəsi olan insanlar, qapını yoxlayan insanlar, ütünü, belə deyək də, həmin o tokdan çıxartmağını dəfələrlə yoxlayan insanlar kifayət qədər çoxdur. Hansı ki, bu psixologiyada obsesiv kompulsiv pozuntular kimi qiymətləndirilir. Bunu biz açsaq və tibbi terminləri, psixoloji terminləri kənara qoysaq, obsesiv kompulsiv pozuntular hansı pozuntulardır və nədən yaranır, diaqnostikası necə aparılır və müalicə metodikası necədir? Bayaqki mövzuya bir dəstək olaraq Əlbət. Deyim ki, daha çox qazi ailələrindən müraciətlər olur və bu müraciətlər zamanı onların keçdiyi o çətin yol, belə deyim, onlarda travma kimi qalır. Demək olar ki, hər birində posttravmatik stres pozuntusunun əlamətləri müşahidə olunur. Təşviş, həyəcan, yaşadıqları o günlərlə eyniləşdirmələr və s. Bu istiqamətdə də əlimizdən gələni, yəni mən şəxsən əlimdən gələni, yəni əsirgəmirəm, istənilən zaman müraciət edə bilərlər. Bəli, daima şəhid ailələrinin, şəhid analarının, qazi ailələrinin köməyinə çatmağa hazıram və müraciətlərim də yetəri kifayət qədər çoxdur. Bəli, bəli. Gəlsək obsesiv kompulsiv pozuntuya. Bu təmizliklə bağlı biz bunu daha çox təmizliklə bağlı insanlar belə tanıyır. Amma əslində adından da göründüyü kimi obsessiyalar bu düşüncələrdir. Kompulsiyalar isə bunu söndürmək üçün insanın atdığı hərəkətlər. Məsələn, obsesiya olaraq evdən çıxanda düşüncə gəlir ki, birdən mən qazı yanılı qoyaram, açıq qoyaram və nəsə baş verər, pis bir hadisə baş verər. Bunun qarşılığında biz hansı hərəkəti eləyirik, gedirik, dəfələrlə qazı yoxluyuruq. Obsesiyalar indi çox həddindən artıq çoxdur. İnsanların ən çox müraciət elədiyi pozuntu obsesiv kompulsiv pozuntu ilə əlaqəlidir və belə deyim, cinsi obsesiyalar olur, dini obsesiyalar olur, məişətlə bağlı obsesiyalar olur. Məsələn, dini obsesiyalardan bir misal gətirim ki, bu dini inanca görə Allah təkdir və ona şərik qoşmaq olmaz. Şərik qoşularsa, günahlandırılırsan və insan bunu öz beynində dəfələrlə düşünür. Bu fırlanır bu düşüncə onun beynində və hətta televiziyanın kanalını belə birdə saxlamır. Bir rəqəmindən ümumiyyətlə istifadə etmir. Hər şeyi cütləşdirir. Yəni, onu bir elədikdə düşünür ki, o şərik qoşur və bunun günahı böyükdür və onun cəzası olacaq.
Cinsi obsessiyalar ondan da ağır bir mövzudur. Məişətdəki obsessiyaları zaten bilirik, bu suyun yoxlanılmasıdır, hansısa bir ritualların həyata keçirilməsidir, masanın üstündə hər şeyi çox dəqiqliklə yığır. Məsələn, bir kitabı daima sağ tərəfində saxlayır, qələmi solunda saxlayır, kitablarının düzülüşü eyni qaydada olur. Mən sizə görmüşəm o cür insanlar. Yəni, onlar o problemin əziyyət çəkdiyinin fərqində deyillər bəlkə də. Əslində, obsesiv-kompulsiv pozuntuda fərqində olurlar. Onlar sadəcə çox əziyyət çəkirlər. Yox, bilirlər onlar ki, bu, bəli, bu xəstənin olduğu bacarabilirlər. Lakin bunun üçün həm obsesiv-kompulsiv pozuntu dərman müalicəsiz olmadan keçən bitən xəstəlik deyil. Mütləq şəkildə dərman terapiyası başlayır və 3 həftə bir ayın sonunda qəbul zamanı psixoterapiya qoşulmalıdır buna. Yəni, əgər biz obsesiv-kompulsiv pozuntudan qurtulmaq istəyiriksə, tək dərman müalicəsi ilə bitməyəcək. Dərmanın çünki təsir müddəti tam müalicədən sonra 3-6 ay arasında gedir, düşüncə ki, dəyişməyib insanda. Əlbəttə. O düşüncələr olduğu kimi qalıb. Bunu da ancaq psixoterapiya həll eləyə bilir. Paralel müalicə. Bəli, paralel müalicə. Müalicəsi haqqında danışdıq. Bəzi hallarda bayaq danışdığımız panik atak problemi, təşviş, həyəcan pozuntusu insanlar səhv salırlar. Necə ki, bayaq dediyiniz kimi panik atak və panik pozuntu fərqli-fərqli məfhumlar olduğu kimi, təşviş, həyəcan pozuntusu tamam fərqli bir məfhumdur. Bu iki mövzu arasındakı istəyəcəm fərqi qeyd eləyəsiniz bizlərə ki, bu iki vəziyyətin fərqli müalicə yanaşma üsulları varmı? Deməli, təşviş pozuntusu, pozuntuları dedikdə bura bir çox xəstəliklər aiddir. Generalizə olunmuş təşviş pozuntusudur, posttravmatik stres pozuntusudur, panik pozuntunun özü belə təşviş pozuntularının tərkibindədir. Lakin panik atak dediyimiz bu pozuntularının hamısının simptomu kimi özünü göstərir. Məsələn, belə deyək də, biz xəstəlik bilirik, bu qrip tutalım. Boğaz ağrısı və ya burun tutulma xəstəliyi yoxdur ki, bu onun simptomudur. Qripin simptomlarına, soyuq dəymən simptomlarıdır. Eləcə də panik atak təşviş pozuntusunun əlamətidir. Bəzən mən paylaşdığım postların altında şərhlər yazırlar ki, bəs panik atak keçirirsinizsə, bu sizin özünüzün həll edə biləcəyiniz bir mövzudur və s. Yəni, insan əgər öz simptomlarını çox gözəl anlayırsa və panik atak haqqında çox məlumatlıdırsa, o zaten panik pozuntudan əziyyət çəkməyəcək. Amma əgər panik atak keçirdirsə, hətta ürəyin işimik xəstəliklərində, bronxial asma zamanında belə panik atak keçirə bilər insan. Bu, o deməkdir ki, panik atak keçirən insanda mütləq şəkildə təşviş pozuntusu demək deyil. Bəzən müraciət edirlər klinik psixologa, biz yoxluyuruq, görürük ki, burada başqa bir somatik xəstəlik var və onu yönəldirik terapevtə. Deyirik, bir get ürək kardioloqa görün və ya kardioqramanı çıxar. Yəni, təşvişin fiziyoloji sağlamlığa, yəni orqanlarımıza belə problemi ola bilər, düzdür? Təşvişin orqanlarımıza təsiri ola bilər, əlbəttə ki, mütəmadi, şiddətli təşviş keçirtmək. Stres halıdır. Bəli, problem ola bilər, lakin panik atakı qarışdırmaq olmaz. Panik atak o demək deyil ki, insanda sırf təşviş pozuntusudur. Ola bilər ki, hansısa bir işimik ürək xəstəliyidir, ola bilər ki, bronxları ilə bağlı problemləri var. Yəni, bunu istisna etmək, insan özü bunu istisna eləyə bilməz. Bunu ancaq mütəxəssisə yönələrək istisna eləmək olar. Bəs davamlı təşviş pozuntusu yaşayan insanlara bir terapiya növü varmı ki, onların gələcəyində orqanlarında problem olmasında, yəni təşvişi var. Bu insan gözünü açır həyəcanlıdır, səhər olur həyəcan, axşam olur həyəcan. Bu, təbii ki, normal bir hal deyil. Davamlı təşviş pozuntusu varsa, onun terapiya növü nə cür? Terapiya növü? Yəni, dərmandımı, psixoloji terapiyadımı? Baxır xəstəliyə, hansı diaqnoz qoyulubdur. Baxır o xəstəlik panik atakı 2 dəfə keçirdibmi, yoxsa 5 ildir artıq bundan əziyyət çəkir. Panik atak hansı xəstəliyin simptomudur? Bu, posttravmatik stres pozuntusudurmu, generalizə olunmuş təşviş pozuntusudurmu? Birinci, o əsas xəstəliyin müalicəsi aparılmalıdır, simptomun deyil. Panik pozuntu isə tamam fərqli bir xəstəlikdir. Bu, fobiyaların yaratdığı xəstəlikdir, belə deyim, patoloji qorxuların.
təşviş pozuntusunun müalicəsinin ən gözəl üsulu koqnitiv davranış terapiyasıdır. Sübuta yetirilmiş terapiyadır. O bəzi terapiyalar kimi, yəni vəd verib sonra da nəticə almamaq kimi bir durum yoxdur. Əgər koqnitiv davranış terapiyası ilə təşviş pozuntularının müalicəsi aparılırsa və gərəkdiyi zaman dərman terapiyası da aparılırsa, mütləq şəkildə nəticə alınır. Təşviş və stres arasında müəyyən bir o həssas nöqtələr varmı? Yoxsa stres də, təşviş də eyni məfhumdurmu? Və günümüzdə stresssiz insan yoxdur. Avtomobil idarə edirik, stress içindəyik. Canlı firazlaşırıq, müəyyən bir stres var. Stresssiz insan var. Ümumiyyətlə, siz səhnəyə çıxırsınız, Elgiz bəy. Hələ Qarabağımızda, Xarı Bülbül festivalında stres olur da, sözsüz ki, bu məsuliyyət stresidir. Düzdürmü? Yəni, stresssiz həyat... Mümkün deyil. Mümkün deyil. Olub mu həyatınızın hansısa bir dönəmində? Sizin şərhiniz var. Aha, buyurun, Əfsanə xan, buyurun. Panikatla bağlı mən belə bir fikir sürmək istəyirəm, doktorumuzun fikrinə əsasən. Mənim bir tələbəm var idi, xüsusi uşaq xəstəsi idi, bəli, gənc xanım idi. Ona həkim tapşırmışdı ki, dərmanlarla bərabər hər hansısa bir peşə ilə məşğul ol günə, fikrin yayınsın, onun əlləri əsirdi, ürək sıxıntılar olurdu, fikirləşirdi ki, yeni tutacaq məni, yeni pis olacam, halı dəyişirdi. Həmin xanım bizim yanımıza gələndə yavaş-yavaş toxunmağa başladıqca əl əsmələri yavaş-yavaş tədricən aradan qalxdı. Mən demirəm, toxuculuq panikatağın müalicəsidir, xeyr. Amma müəyyən qədər köməkdir. Müəyyən qədər, bəli. Və bir qazimiz də var idi, bizim mərkəzə gəlirdi. O da yəni, həmçinin müharibə vaxtı yaralanmışdı, travmalar almışdı. Panik ataq yaranmışdı onda da. Əllər əsirdi, fikrin cəmləyə bilmirdi. Yəni, çox fiziksel problemləri çox idi da. Mən gələn səfər inşallah yenidən dəvət etsəz, mən onun əl işlərini və özünü də gətirmək istəyərəm verilişə, həmin qazimizi. O bizim mərkəzdə elə gözəl əl işləri hazırladı və necə deyim, 3-4 ayın içərisində həmin qazimiz adı İlkindir, İlkin Qəhrəmanov. İlkin əl əsmələri tədricən yığışdırıldı. Mən istəyərəm siz onu dəvət edəsiniz. Mənim çox istedadlı, bacarıqlı tələbələrimdən biridir. Özdə ki, yəni rayonda da deyil, şəhərdədir. Yəni, asanlıqla gələ bilər. Demək istəyirəm ki, panikatak, sonra stres pozuntusu, bu kimi xəstələrə əl işləri, incəsənət, və hər hansısa bir peşə yönümlü işlər beyinlərini dincəldir, rahatladır. Məncə, məsləhət görə bilərsiniz ki, bu sahə üzrə biraz məşğul olsunlar. Çünki mənim öz tələbələrimdən yəni nəticə görənlər olub da. Dərmanla paralel hər hansısa bir məşğuliyyət. Bəli, əl işi. Bayaq dediyimiz mövzudur da, bayaq bizim girişdə bildirdiyimiz mövzu ki, insanın hobisi mütləq şəkildə... O art terapiya deyəsən sayılır, hə psixologiyada? Art terapiya biraz çox şaxəli, orada həm rəsim var, bəli. Bir qolu da toxuculuğa gəlir, çıxır da, yox. Ümumiyyətlə, müxtəlif incəsənət sahələrini orada birləşdirmək olar. Hətta musiqi terapiyası belə var ki, səslə terapiya və s. İndi müasir dövrümüzdə çoxalıb bu cür terapiyalar. Amma baxın, burada çox incə bir məqam var. Biz hobbiləri edinə bilərik, yəni bunu elədik, okey, çox yaxşı. Fikrimizi dağıtdı bizim. Lakin əgər biz deyirsiniz ki, tibbi terminlərdən istifadə eləməyin, amma məcbur qalıb onlardan istifadə eləməliyəm. Bizim əgər neuromediatorların işində problem varsa, yəni bu hormon ifrazının balansı pozulubsa, o zaman burada dərmansız mümkün deyil. Yəni, nə qədər də demiş olsaq, tutalım ki, 20 nəfər bir təcrübə keçirdirik. 20 nəfərin haradasa bir 10%-inə hobbilərlə düşüncələrini başqa yerə yönəltmək, beyninin ona cavabdeh olan hissəsini söndürüb başqa bir məşğuliyyət edinmək kömək eləyirsə, digərlərinə kömək etməyəcək. Çünki bu iş uzun müddətlidir. Onun həmən o adətən panik atak keçirən, panik pozuntu və təşviş pozuntularından əziyyət çəkən insanlarda serotonin hormonunun miqdarı çox aşağı olur. Bu da xoşbəxtlik hormonlarından biridir. Bəli. Necə ki, dopamin. Bəli, bəli, bəli. Və bunları tənzimləmək üçün xüsusi dərmanlar yazılır. Və xanımın da bildirdiyi kimi, ümumi kompleks şəkildə yanaşmaq, həm həyatında olan o boşluqları doldurmaq, düşüncəsini dəyişmək və dərman müalicəsi bir dəfəlik bu xəstəlikdən qurtulmağa gətirib çıxarda bilər. Stresssiz həyat üçün nə etməliyik?
stresssiz həyat üçün nə etməliyik? Məncə çoxlarının yaralı yerdə, hə? Təbii ki, 100% mümkün deyil, amma azaltmaq üçün heç olmaz. Əslində, baxın, biz özümüz çox vaxt özümüzü stresə salırıq. Bayaq dediyim kimi, hər şeyi çatdırmağa çalışırıq. Əslində, belə baxanda insanın yaşayışı üçün nə lazımdır ona? Bəlli miqdarda bir vəsait lazımdır ki, tələblərini ödəsin. Lakin insanlar var və hətta mənim öz pasientlərimdən də var ki, sürəkli bir şeylərin dalısıca qaçırlar. Nələrsə əldə etməyə çalışırlar və mən artıq özümdə bu analiz edirəm ki, müəyyən bir yaş gəlib çatır, insan o istədiklərinin hamısını əldə eləyir, lakin həyatına bunların heç birini tətbiq eləməyə vaxtı olmayıb. Təsəvvür eləyin ki, bulvarı olan bir ölkədə yaşayırıq da, o boyda dəniz kənarı parkı olan ölkədə yaşayırıq. İnsan hər dəfə onun yanından keçir və düşünür ki, kaş ki, mənim vaxtım olaydı, mən burada yeriyərdim. 30 yaşında belə, 40 yaşında 50, 60, 70, çönüb baxırsan ki, sən ancaq nələrəsə görə həyatını yaşamısan, amma həzz almamısan. Bəli. Kimlərə görə, müqayisə üçün, rəqabət üçün. Bəli. Mən hər zaman deyirəm ki, pulu sevmək lazımdır. Amma necə sevmək lazımdır? Bizim tələblərimizi ödəyə biləcək vasitə kimi. Bəli, bəli. Əslində, stresi, bayaq sizin də dediyiniz kimi, nizamsız həyat. Həyat, maddiyyata meyillilik. Ay, sağ olun. Və bunun üçün də gərək özümüzdə ilə başlayaq, nizam intizamlı olaq. Bizim dəyərli nizam intizamlı xanəndəmizə mən istəyəcəm. Bax, bu nizam intizamlı xarakterinizlə tanınmağınıza, çünki siz həqiqətən də bütün televiziya insanları, bütün media qurumları, bütün xalqımız sizi daha çox nizam intizamınıza görə sevir, seçir, bəyənir sözsüz ki. Bu nizam intizamlı olmaq uşaqlıqdan olan bir xarakterdir, Gizbəy bəy sizdə yoxsa sahənizə görəmi bunu? Yəni, müəllimliyə görə artıq 10 ildir bu sahədəsiniz, yəni nə mənada? 10 ildir pedaqoji sahədəsiniz. Müəllim kimi fəaliyyət göstərirsiniz. Yəni, nə sahəmizə, nə də ki, müəllimlik peşəmizə aidiyyəti yoxdur. Xarakterdir bu. Sırf xarakterdir. Yəni, sadəcə olaraq, məsələn, gördüyümüz o böyüklərimizin addımlarından öyrənmişik və o da bir balaca formalaşdırıb bunu. Sizcə, niyə çoxumuz nizam intizamlı ola bilmirik? İstər iş həyatında, istər gündəlik həyatımızda? Mən düşünürəm ki, elə iş həyatında da, gündəlik həyatında da nizam intizamı olmayan adam elə uğursuz insan olacaq. Uğursuzdur, bəli. Çünki vacib amildir. Mən, məsələn, bir yerə dəvət alınamsa, O qədər həssas yanaşıram ki, vaxtından bir balaca tez orada olmalıyam, deyiləm vaxtdan. Və yaxud, məsələn, bir tədbir olanda, o tədbir bitənə qədər onun məsuliyyəti həssiz dərəcədə. Bəzən özümü qınıyıram ki, bu qədər də yoxdur, məsələn, nə var ki burada, amma artıq o bir xarakterdir, onu istədim, istər-istəməz el olur məndə həmişə. Əslində, necə ki, siz müəllimlərinizdən gözəl örnək götürmüşsünüz, özünüz o istiqamətdə, o dəstxətdən və o cığırla gedirsiniz. Əminəm ki, sizin də yetişdirdiyiniz tələbələr sizin getdiyiniz o cığırla əmin addımlarla gedəcək və sizi özlərinə mükəmməl örnək kimi götürəcək. İnşallah, bəli, elə artıq istər kollec tələbələr, istər musiqi məktəbində olan tələbələrimiz, məsələn, biz həmişə müəllimizə baxardıq, istər hətta bəzən geyimdə də belə müəllimizdən harca bir örnək götürmüşük. Və yaxud mən həmişə vurğuluyuram, istər qonşu kanallarda olsun, bizim ən böyük qazancımız müəllimdən. Təbii ki, bu muğam sənəti elə bir şeydir ki, bu Allahdan verilən bir vergidir və məsələn, bizim elə böyük sənətkarlarımız olub ki, onlar müəllimlər olmayıb, onlar gör-götür aləmin belə öyrəniblər. Amma bizim ən böyük xoşbəxtçiliyimiz ondadır ki, biz müəllimimizdən həm də tərbiyə öyrənmişik. Ondan məsələn, necə deyək, insanlarla böyük-kiçiklə rəftar öyrənmişik. Bu da bizim bir qazancımızdır. Bəs siz öz tələbələrinizə keyfiyyətli musiqidən, sənətdən başqa hansı əsas ilk addımları öyrədirsiniz, ilkin xarakterləri deyim və yaxud da başqa nələri aşılayırsınız? Mən əsas bu işdə meyyar oldu ki, mənim üçün birinci bu işdə vacib olan zəhmətdir. Zəhmət çəkməlisən. Dürüst olmalısan, zəhmət çəkməlisən. Zəhmətlə sənət əlləliyədir. Yəni, hələ bəzən zəhmət daha üstündür. Zəhmət çəkməlisən, o qədər gözəl səs olanlar var ki, həqiqətən. Valla, bəzən elə gedirsən, elə yerdə elə oxuyurlar ki, deyirsən ki, nə gözəl səsdir. Amma baxırsan ki, qalıb qıraqda. Bunun da əsas meyarı onun zəhmət çəkməməkdir.
üzərində işləməməkdir. Bəzən olur ki, məsələn, vaxt var idi ki, məsələn, tələbə yoldaşlarımız var idi və yaxud musiqi məktəbində oxuyanda yoldaşlarımız var idi ki, bugünkü gündə onlar başqa-başqa bir sahələrdir. Amma hamısında gözəl səslər var idi. Bəli, əslində, baxın, hər şey kənardan göründüyü kimi deyilin alt yapısını siz deyirsiniz mütləq ki, şəkildə, bəli. Həqiqətən də hər bir qalibiyyətin, hər bir uğurun altında zəhmət yatır. Böyük zəhmət var. Yuxusuz gecələr yatır, yorulmadan çalışmaq yatır, disiplin yatır, dayanmadan üzərində çalışmaq yatır. Həqiqətən də kənardan Arzuxanımı illər tanıyıram. Kənardan çox uğurlu xanım kimi görünürsünüz, çox müvəffəqiyyətli xanım kimi görünürsünüz və çoxlarına örnəksiniz. Əminəm, istər sosial şəbəkələrdən sizə yazanlar olur, hansı ki, necə olur, kim sizə bu dəstəyi eləyir deyən insanlar da çox olur. Necə Bəli, necə bu cür uğurları qazana bilirsiniz, necə bu zirvəni fəth eləyə bilirsiniz deyənlər də çox olur. Özüm istəyəcəm sizdən soruşum ki, siz bu uğurlarınızı qazanmaqda kimə, nəyə borclu olduğunuzu hiss eləyirsiniz? Bilirsiniz, mən biraz Allaha bağlı insanam. Allahıma şükürlər edirəm ki, çünki ilk öncə Allah insan üçün yol açanda heç bir kəs artıq onun yolunu bağlaya bilməz. Sonramdakı əziyyət, zəhmət mütləqdir və atam mənim dəstəkçimdir hər bir şeydə, aynen, hər bir sahədə. Doğrudan da uşaq evin güzgüsüdür sözünün bariz nümunəsisiniz. Bəli, bayaq siz, mən istəyirdim ona bir cavab verim. Siz dediniz ki, övladlarım, mən özüm də iki övlad anasıyam. Bəli, iki anasısınız. Bəli, artıq mənim övladlarım böyüdü, çox sağ olun. Və onları böyüdəndə mənə o sualları da bəzən verirlər ki, sən necə tərbiyə verdin? Deyir ki, bunlar bu cür tərbiyəli oldular, bu cür gözəl hər bir şeyləri qaydasında savad olsun. Mənim oğlum həm rəssamdır, həm heykəl araşdı, birinci yer tutub Azərbaycan üzrə. Yəni, hər bir şey bu uşaqlarda savadı da çox gözəl. Deyirəm, əslində mən onları qarşıma qoyub tərbiyə verməmişəm, bunu belə elə. Özüm o yolu getmişəm. Mən düşünürəm ki, valideyn özü nə qədər mükəmməl olsa, övlad da ondan baxıb elə onu götürəcək. Yəni, onu otusturub başa salmaqla bir də çox gözəl qeyd etdi Elgiz bəy ki, gen öz sözünü deyir. Və mən uğurda da, mənim atam da çox uğurlu olub, öz zəhməti ilə, öz əziyyəti ilə haralarasa gedib çıxıb və mən yenə də deyirəm, onun dəstəyi Allahın ilk öncə Allahdan gələn bir uğurdu. Sonra dəstək və mən oxumuşam. 20 ilimi demək olar ki, mən elmə fəda vermişəm və əziyyətim də çox olub. Siz düz buyurursunuz, ətrafdan hər şey gözəl görsənir və düşünürsən, çox güclü xanımdır, öz ayaqları üstə durub və nə problem, o suallar da mənə gəlir. Sən nə problemin var, niyə psixologa gedirsən, səndə hər şey gözəldir. Amma bilmirlər ki, bu icebergin görünən hissəsi uğurdu. Görünməyən hissəsi çox çətindir, çox əziyyətdir. Atanızın adı nədir? Ələddin. Ələddin bəyə hörmətimizi, sevgimizi aşılırıq. Sözsüz ki, öpür yerlərindən bütün valideynlərin, Elgiz mənim sizin valideynlərinizin, Əzizə xanım sizin valideynlərinizin, öz valideynlərim, hər zaman valideynlərimizə, müəllimlərimizə bu həyatımız üçün sözsüz ki, göydə Allah, yerdə onlara hər zaman borcluyuq. İstəyəcəm sizdən belə spontan bir sual verim ki, elə efirimiz vasitəsilə düşünün ki, sizi izləyir. Ümid edirəm ki, izləyir. Bəli. Anam da izləyir, atam da. Sevgimizə, hörmətimizi göndəririk hər birinə öpür yerlərindən sizin kimi vətənpərvər, sizin kimi kişi qeyrətli qadın yetişdirdiyi üçün efir vasitəsilə atanızın qızı olaraq, Arzu xanım olaraq ona nə demək istəyərdiniz? Mən atama demək istəyirəm ki, nə yaxşı ki, mən hər zaman onu qeyd eləyirəm, bugün də istəyirəm qeyd eləyəm ki, nə yaxşı ki, mən məhz bu ailədə anadan olmuşam. Allah onu mənə qismət eləyib ki, mən atamın qızı, bu ailədə doğulmuşam, o ananın, o atanın övladıyam və mən də ona təşəkkür edirəm ki, o məni bu cür böyüdüb, o mənə, əlbəttə ki, o da mükəmməl olub ki, mən də ona baxıb öyrənmişəm, bu yolu getmişəm, istər xeyriyyəçilik olsun, istər sahibkarlıqda mənim atam, bizim şirkətin təsisçisi atamdır, icraçı direktoru mənim. Və orada belə təhsilimdə olsun, hər bir şeydə o mənim əlimdən tutub, məni yönləndirib və bugün mən ona sonsuz təşəkkürümü bildirirəm. Övladlarıma belə bugün o mənim atadır. Yəni, o mənə həm atadır, həm övladımın atası, övladlarıma atalıq eləyir, həm babalıq eləyir. Yəni, hər bir şeydə haqqı danılmazdır və mən bilmirəm onun haqqında necə çıxar. Ananızın qəlbini qırmayaq məncə. Ananızın adı nədir? Anamın adı Səbinə xanımdır. Səbinə xanım. Öpürük Səbinə xanım. Əllərinizdən öpürük. Anamın da dəstəyi çoxdur. Bugünkü gün mən övladlarımı rahat qoyub evdə, o siz dediyiniz kimi səhər çıxıb, axşam evə gəlib, işlərlə qaça-qaçdan gəlirəmsə, əlbəttə ki onda anama borcluyam. Çünki bəli, olmasa mən heç bir uğuru qazana bilməzdim. Bütünlükdə analarımızın övlad tərbiyəsindəki rolu misilsiz əvəz olunmazdı. Əbəs yerə deyilmi, övlad yetişdirmək çox məsuliyyətli bir
vəzifə öhdəliyidir və bütün cənnət analarımızın ayaqları altındadır. Bütün analarımıza sevgilərimizi, hörmətlərimizi göndəririk. Rəhmətə gedən valideynlərə, analarımıza, atalarımıza Allahdan rəhmət. Qalanları isə can sağlığı, uzun ömür arzulayırıq. Qısa bir fasiləmizə keçid alacağıq. Fasiləmizdən əvvəl isə mən qeyd eləmək istəyirəm. Dəyərli dostlarımıza təşəkkürüm var. Hansı ki, xoş sabah verilişinin ərsəyə gəlməsində əməyi olan Azlab Helskaya Qrup MMC haqqında məlumat verəcəm. Sizə görüntülərini izləyirsiniz. Mərkəzə, şirkətə rəhbərliyi dəyərli dostumuz Əziz Rüstəmov həyata keçirdir və Əziz bəy Azərbaycan brendi Azlab HSK Qrup MMC-ni təsis edib. Bizim istehsal sahələrimizin başında tibbi ləvazimat, hansı ki, plastik laboratoriya nümunə qabları, tibbi maskalar, baxillər və digər tibbi sərfiyyatlar dayanır. Eyni zamanda Azərbaycanın bütün oksigen sərfiyyatını, bütün klinikalarının oksigen sərfiyyatını və yaxud da pərakəndə bizdə satış var ki, rahatlıqla siz də oksigen qazı ehtiyacınızı məhz elə Azlabla həyata keçirə bilərsiniz. Yanaşı olaraq bizim unik brendi altında fəaliyyət göstərən tibbi və qeyri-tibbi uniformalarımız var ki, siz də əgər yeni bir şirkət açmaq qərarına gəlmişsinizsə, əməkdaşlarınıza geyimi bəhs elə bizdən həyata keçirə bilərsiniz və öz brendinizi Azlab HSK qrupla yarada bilərsiniz. Azlab HSK qrup heyfiyyətli və etibarlı tərəfdaşınız ola bilər. Aşağıda qeyd olunan nömrələrlə əlaqə saxlasanız. Sabah inşallah 16 noyabr tarixində dəyərli Naxçıvandan bizləyən izləyicilərimiz biz səhər saatlarında ta sonuncu pasientə qədər Naxçıvan Muxtar Respublikasındakı yerləşən qüsursuz nit korreksiya mərkəzinin filialında olacaq. Bizim 6 filialımız var sabah inşallah Naxçıvanda olacaq. Esmirə xanım Qafarova şəxsən özü orada olacaq. Bütün qəbulları şəxsən özü dəyərləndirmək eləyəcək. Yaşınızdan, probleminizdən asılı olmayaraq danışmayan, yerməyən qalmasın devizimizə sizin yanınıza gələcək. Və bizim Sumqayıtda və Bakıda filiallarımız var ki, Bakıda Gənclik, Biləcəri, Zabrat və eyni zamanda Gəncəkdə yerləşən qüsursuz ailəm terapiya mərkəzi var ki, yaşından asılı olmayaraq hər birinizi bizim mərkəzlərimizdə dəvət edirik. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edəcəyik. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edirik. Gedişatda reklam fasiləsində Əfsanə xanımın qonaqlarımıza olan dəyərli hədiyyələrini təqdim elədi. Ümid edirəm ki, bəyəndiniz. Elgiz bəy, siz... Təşəkkür edirəm. Çox sağ olun, Əfsanə xanım. Çox gözəldi. Mən də təşəkkür edirəm. Zəhməti, göz nuru. Bəli, bəli. Hər birində ələməyə göz nuru var. Əfsanə xanım, çox təşəkkür edirik sizə. Dəvətimizi qəbul edib gəldiyiniz üçün, ta masaldan bura gəldiyiniz üçün və hədiyyələriniz üçün hər birimiz təşəkkür edirik sizlərə və sonda Elgiz bəyin mükəmməl keyfiyyətli ifası ilə yavaş-yavaş yekunlaşırıq. Buyurun, səhnə sizin. Eşkimin sultanı, ay şərəbəm, səbrəmə Ay şərəbəm, gedirəməm, ey balaçıq, gedirəməm Ay zalım, zalım, köçürəməm, ay şərəbəm, səbrəmə Ay şərəbəm, öbrəməm, ey balaçıq, gedirəməm Ay şərəbəm, ay şərəbəm, sev
Xoş Sabah Teli layihəsinin baş sponsoru Azlab Healthcare Group şirkətidir. Sponsor Qüsursuz Nitq Psixologiya Mərkəzi.